çıxdı. Ventrikloperitonal şotlama əməliyyatı dediyimiz başqa bir aparat yerləşdirir ki, hansı ki kateterin bir ucu beyində, mədəci sistemində, digər ucu isə qarında olur və bunun bir pompası olur. Bu əməliyyatların çox ağırlaşmaları olur, dəfələrlə əməliyyata girə bilir. Əgər bir xəstəyə ventrikloperitonal şunt əməliyyatı icra edilibsə, adətən 10-13 yaşlar arasında uşaqların daha çox boy atdığı zamanlarda qarın nahiyəsində bir şuntun disfunksiyası yarana bilir ki, hansı ki periton boşluğundan çıxa bilir. Dəqiqləşdirilir, mərkəzi ucu hansısa bir damar kələfə sıx yaxındırsa və onu çıxartmaq daha risklidir. Çünki bu hallarda qanama riski ola bilir və nəinki təzədən şunt həmin boşluqda bir drenaj saxlamaq məcburiyyətində qalır. Salam sosial şəbəkə izləyicilərimiz. Bugün yenə də sizi verdiyiniz suallar əsasında qısa bir video hazırlamışıq. Sizin verdiyiniz suallar bizi hər zaman yeni videolar çəkməyə motivasiya edir. O yüzden kanalımıza abunə olmağını və şərh bölməsində fikirlərinizi, suallarınızı yazmağınızı xahiş edirik. Qısa zaman ərzində onları hər zaman cavablandıracağıq. Verdiyiniz sualların içərisində maraq doğuran və ən çox rast gəlinənlərdən biri də hidrosefaliya ilə bağlı suallardır. Və hidrosefaliya zamanı icra edilən əməliyyatlardan biri də şuntlama əməliyyatlarıdır ki, ventrikloperitonal şuntlama əməliyyatı dediyimiz bir əməliyyatdır. Bu zaman deməli yad bir cisim dediyimiz, yəni şunt bir başqa bir aparat yerləşdirir ki, hansı ki kateterin bir ucu beyində, mədəci sistemində, digər ucu isə qarında olur və bunun bir pompası olur. Bu əməliyyatların əksəriyyətimizin belə deyək, bildiyimiz kimi çox ağırlaşmaları olur, dəfələrlə əməliyyata girə bilir və yaxud da ümumiyyətlə heç bir problem yaranmır və ən böyük valideynlərin düşündürən suallardan biri o olur ki, bu şuntlar nə zaman xaric olunacaq? Əgər bir xəstəyə ventrikloperitonal şunt əməliyyatı icra edilibsə və bu şunt vaxtaşırı olaraq həkim müayinəsində, kontrolunda varsa, olursa və pompa çalışırsa, bunlar uşaqlar kiçik yaşlarda icra edilibsə, adətən 10-13 yaşlar arasında uşaqların daha çox boy atdığı zamanlarda qarın nahiyəsində bir şuntun disfunksiyası yarana bilir ki, hansı ki periton boşluğundan çıxa bilir. Bu zaman təkrar əməliyyat oluna bilir. O hallarda ola bilir ki, xəstənin durumunda bir pisləşmə var, təkrarı olaraq baş ağrı, qusma, huşun dərinləşməsi, yuxulluq kimi hallar olur. Bu hallarda pompa yoxlanıla bilir, əgər pompa çalışırsa da belə. Belə bir şikayətləri varsa, təbii ki, bir həkim müayinəsi mütləq lazımdır. Qarın boşluğunun ultrasəs müayinəsi və yaxud adi bir rəngin müayinəsi yetər ki, periferik ucun periton boşluğundakı vəziyyətini qiymətləndirək. Belə hallarda təkrarı şuntun dəyişilməsi əməliyyatı icra edilir. Və bəzən ola bilir ki, həmin şunt saxlanıla bilir, digər tərəfdən başqa bir şunt da qoyula bilir. Bu, o hallarda olur ki, kateter mərkəzi ucunun tomografik müayinə ilə dəqiqləşdirilir, mərkəzi ucu hansısa bir damar kələfə sıx yaxındırsa, bebeğin toxmasında çapıqlaşıbsa və onu çıxartmaq daha risklidir. Çünki bu hallarda qanama riski ola bilir və nəinki təzədən şunt həmin boşluqda bir drenaj saxlamaq məcburiyyətində qalır. Ona görə şuntu xaric etməkdən başqa hər tərəfli araşdırılır, aydınlaşdırılır. Bundan sonra isə şuntu çıxaraq mı, yoxsa yenidən əlavə bir yenisini, yəni əks tərəfdən bir şunt qoyaq, o artıq müzakirə olunur. Şuntun orqanizmdə qalması, əgər infeksiyalaşmırsa, heç bir ziyanı yoxdur və gələcəkdə heç bir daha çox valideynlərin düşündüyü bir onkoloji xəstəlik yaratmaz. Çox sağ olun, diqqətiniz üçün bir daha qeyd edirəm. Fikirləriniz, suallarınız varsa şərh bölməsinə yaza bilərsiniz. Bu və bu kimi videolarımızın davamlı olmasını istəyirsinizsə, YouTube kanalımıza abunə olmağı və bəyəni butonunu basmağınızı xahiş edirik və sizin fikirləriniz hər zaman bizim üçün önəmlidir və dəyərlidir. Çox sağ olun, diqqətiniz üçün minnətdarıq.